Xəttə quruluşunun yaranması zamanı 6480 qram su ayrılan zülal molekulunun sintezində bilavasitə neçə məlumat RNTS nukleotidi iştirak edər? Xəttə quruluşunun yaranması zamanı əmələ gələn suyun miqdarını biz mola çevirməliyik. Ona görə də 6480-i 18-ə bölürük. 6480 qram su 360 mol deməkdir. Və biz bilirik ki, xətti quruluşun yaranması zamanı N-1 qədər su ayrılır. N amin turşuların sayıdır və biz bilirik ki, amin turşuların sayı 361-dir. Və amin turşuların sayı nukleotidlərin sayından 3 dəfə azdır və yaxud da ki, biz deyə bilərik, bir amin turşusunu 3 nukleotid kodlaşdırır. Ona görə də 361-i vururuq 3-ə, cavab 1083-edir. Düzgün cavab B variantı.